Ölkə ərazisində hava şəraiti yenidən dəyişəcək, temperatur 4-6 dərəcə enəcək. Oktyabrın 26-sından Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı, bəzi yerlərdə leysan xarakterli olacağı ehtimalı var. Bölgələrə gəlincə, sabahdan şərq rayonlarında, ayın 26-sından isə şimal və qərb rayonlarında hava şəraitinin qeyri-sabit keçəcəyi fasilələrlə yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Çaylarda sululuğun artacağı, qısa müddətli daşqın və sel keçəcəyi proqnozlaşdırılır.